Salam uşaqlar, bugün sizə iki cismin, sürət zaman qrafiki verilmiş iki cismin nə zaman yaxınlaşdığını, nə zaman uzaqlaşdığı belə məsələlərə baxacağıq. Baxaq bu qrafiklərə. Qrafiklərə baxsaq, baxın, ən sadəsindən başlayaq. Birinci bundan başlayaq. Baxın, t zaman anına qədər birinci cismin sürəti, yəni k cisminin sürəti. Görürsünüz, baxın, t zaman anında k cisminin sürəti v olub. El cismin sürəti 0 imiş. Yavaş-yavaş artıb, gəlib K'ya çatmağa çalışır. Deməli, T zaman anına qədər belə fikirləşək də belə məsələləri. Tutaq ki, el cismi adamdır. K cismi də maşın olsun. Maşın gedir məsələn 6 metr bölünsün saniyə sürətlə. Adamın da sürəti 0 imiş. Yavaş-yavaş sürətini artırır. 2 olur, 3 olur, 4 olur, 5 olur. Yavaş-yavaş sürətini artırır və t zaman anında sürəti 6 olur. Bu t zaman anına qədər maşının sürəti çox idi axı. Maşın 6 ilə gedirdi. Biz yavaş-yavaş hərəkət sürətimizi artırırıq. Bu zaman bu t müddətində artıq maşın müəyyən məsafəni qət edəcək və bizdən qabağa keçəcək. Həmin bu t zaman anına qədər el cismi daha çox yol gedər, yoxsa k cismi? Əlbəttə ki, k cismi. Niyə? Çünki sürəti daha çoxdur. Həmçinin belə də fikirləşə bilərik ki, biz demişdik ki, sürət zaman qrafikinin altındakı fiqurun sahəsi bizə verir yer dəyişməni. Baxın, t zaman anında k cisminin yer dəyişməsi nədir? Baxın, bu fiqurun sahəsi vt. El cisminin yer dəyişməsi nədir? Baxın bura, bu fiqurun sahəsi. Vt bölünsün 2-yə bərabərdir. Deməli, biz deyə bilərikmi ki, t zaman anına qədər bu iki cisim bir-birindən uzaqlaşıb? Bəli, deyə bilərik. Çünki məsafə artıb, bir-birindən uzaqlaşıb. Maşın qabaqda gedib, adamdan uzaqlaşıb. Adam buna çatmağa çalışana qədər maşın müəyyən bir yol gedib və adamdan uzaqlaşıb. İndi baxaq t və 2t zaman anına. K cismi sürətini dəyişmir. Bu K cismidir. K cismi sürətini dəyişmir. V sürəti ilə hərəkət edir. Dedik, tutaq ki, bu maşındır. Maşın sürətini dəyişmir. Yavaş-yavaş gedir. 6 metr bölünsün saniyə sürətlə gedir. Adam artıq görür ki, bu məsafə azdır. Tutaq ki, belə fikirləşək də. Bu məsafəni azaltmağa çalışır və artıq sürətini artırdı. Maşın elə öz sürəti ilə gedir 6 ilə. Amma elin sürəti artıq artdı. T2t zaman anında nə olacaq? Bu cisimlər artıq bir-birinə yaxınlaşacaq. Məsələn, 2t zaman anında K cismi bu qədər yer dəyişmə icra eləyəcək. Məsələn, fiqurlardan birinin sahəsinə S desək, 2t zaman anında K cismi S yer dəyişməsi icra eləyəcək. İndi baxaq, bəs 2t zaman anında el cismi nə qədər yer dəyişmə icra eləyir? Dedik, 2t zaman anında K cismi S yer dəyişməsi icra eləyəcək. Üzr istəyirəm, 2S. Amma indi görək, bəs el cismi nə qədər yer dəyişmə icra eləyəcək? İndi baxın, elin getdiyi yol nəyə bərabərdir? Bəs t zaman anında. Baxın, bu fiqurun sahəsinə. Bu fiqurun sahəsi nəyə bərabərdir? Kvadratın birinin sahəsinə S dedik. Bu da kvadratın yarısı deyil, bu üçbucaq diaqonaldır. Bu üçbucaq kvadratın yarısına bərabər olur. Deməli, burada eləyir S bölü 2. Bura bəs S bölü 2. İndi el cismi nə qədər yol getdi? El cismi, baxın, SL yazaq da, 2t anında. Getdi S bölünsün 2, üstə gəl S bölünsün 2, üstə gəl S. 2S. İndi baxın bura. Bu da 2S yer dəyişməsi icra edib. Bu da 2S yer dəyişməsi icra edib. Deməli, əgər bu iki cisim K və L cismi başlanğıc koordinatları eyni olan nöqtədən eyni zaman anında bərabər, yəni eyni müddətdə hərəkətə başlasalar, deməli bu 2t zaman anında bunlar görüşüb deyəcəyik.
İkisi də belə təsəvvür edin. Baxın, ikisi də koordinatı məsələn 6 olan nöqtədən başlayıb. Bunun da başlanğıc koordinatı 6-dır, bunun da başlanğıc koordinatı 6-dır. 2t zaman anından sonra bu da 2s yer dəyişməsi icra eləyir. Bu da 2s yer dəyişməsi icra eləyir. X bərabərdir x0 plus sx deyildi. Deməli bu son koordinatları ikisində bərabər olacaq 2t zaman anında. Koordinatlar bərabər olanda nə olur demişdik? Koordinat bərabər olanda iki cisim görüşür deyirdik. Deməli 2t zaman anında bu cisimlər görüşüblər. El sürətini artırdı axı. El əvvəlcə yavaş-yavaş gedirdi, amma k sabit sürətlə gedirdi. Müəyyən bu 2t müddətində artıq el cisminin sürəti artdı və gəldi çatdı maşına. Artıq burada bu 2t 3t zaman anında el cismi ilə sabit sürətlə sürətini artırdı və sabit sürətlə hərəkət edir 2v sürəti ilə. Amma k cismi yavaş-yavaş gedir. V sürəti ilə gedir elə. Bu da sabit sürətlə. İndi baxın. 2t 3t zaman anında el cismi nə qədər yol gedəcək? Nə qədər yol gedir? Baxın. Bu fiqurun çəkdiyim bu fiqurun sahəsi qədər yol gedir. Kvadratlardan birinə də s deməmişdik. S, buraya eləyir s bölü 2, buraya eləyir s, buraya eləyir s bölü 2. 3t zaman anında el cismi s bölünsün 2, üstəgəl s bölünsün 2, üstəgəl 3s. O da eləyir 4s qədər yol gedib. İndi baxaq bəs k cismi nə qədər yol gedib? K cismi də 3t zaman anında baxın bu qədər yol gedəcək. Fiqurun sahəsi qədər. VT qrafikinin altında qalan fiqurun sahəsi qədər. Bu da nəyə bərabərdir? 3t zaman anında 3t deyəndə yəni bu 0,3t, 0,3t belə deyim. Ümumi baxırıq. İndi bu zaman anında cisim S 3s yer dəyişməsi icra eləyəcək. 3s. İndi baxın bunlar eyni koordinatdan hərəkətə başlamışdısa, artıq el cismi gör nə qədər yol gedib, k cismi nə qədər yol gedib. Deməli el artıq k-dan qabaqda olacaq. Yəni aralarındakı məsafə artmağa başlayacaq. İndi baxaq 3t 4t zaman anına. Yenə də el cisminin sürətinin azalmağına baxmayın. Yenə də el cisminin sürəti k-dan çoxdur. K məsələn 6 metr bölü saniyə sürətlə gedir. El də 12 ilə tutaq ki gedir. Yavaş-yavaş azaldır sürətini. Axırda 6-ya çatdırır. Bəzi şagirdlər fikirləşir ki, burada cisimlər görüşür. Xeyr, belə deyil. Sürət bərabər olanda cisimlər görüşmür. Yerdə koordinatlar bərabər olanda cisimlər görüşür. Deməli 4t anında hələ cisimlər görüşmür. İndi son nəticədə nə qərara gəldi? İndi biz burada deyə bilərikmi? Baxın, t anına qədər cisimlər arasında məsafə artır. Dedik artıq, çünki k-nın sürəti çox idi. T2t zaman anında 2t zaman anında onlar görüşürlər. T2t zaman anında isə onlar arasında məsafə azalmağa başlayır. Sonra nə olur? Aralarındakı məsafə 0 oldu. Sonra yenidən buradan artmağa başlayır. Aralarında məsafə baxın buna bərabərdir. Artıq dedik 2t zaman anında görüşdülər. Ondan sonra təzədən bu məsafə artmağa başladı. İndi baxaq bu ikinci məsələyə, misala. İndi baxın burada. T1 zaman anında yenə də iki cismin sürəti çoxdur. Bir cismi sabit sürətlə gedir. İkinin sürəti çoxdur. T2-də, T1 T2-də də, T2 T3-də də, T3 T4-də də. Bunlar arasında məsafə yəni T4 anına qədər artacaq. Baxın, bunlar arasında məsafə bu fiqurun sahəsinə bərabərdir. Niyə bu fiqurun sahəsinə bərabərdir? Məsələn, T4 anını deyək. T4 anında iki cisminin, yəni bu iki cisminin getdiyi yol nəyə bərabərdir? Bu fiqurun sahəsinə. Bir cismin getdiyi yol nəyə bərabərdir? Bu fiqurun sahəsinə, T4 anına qədər. Bunlar arasındakı fərq nəyə bərabərdir? Bu yekə fiqurla bu düzbucaqlar arasındakı fərq bura bərabərdir. Deməli,
Bu cisimlər arasındakı məsafə T4 anına qədər artacaq. T4 anında bunlar arasındakı məsafə maksimum olacaq. Bundan sonra burada görüşmürlər ha bu cisimlər. Çünki sürətləri bərabərdir. Koordinatlar bərabər deyil axı. Bu T4 anından sonra artıq iki cismi sürətini azaldır. Birin sürəti isə çoxdur, görürsünüz? Deməli, T4 anına qədər bu cisimlər arasındakı məsafə artır. T4 anından T5 anına qədər isə məsafə yavaş-yavaş azalmağa başlayır. İndi baxaq bu məsələyə. Deyir ki, bizə bu L cisminin qrafikidir. Bu da K cisminin qrafikidir. Sürət zaman qrafikidir, düzdür? İndi baxın, T zaman anına qədər K cisminin sürəti çoxdur. L cisminin sürəti azdır. Bunlar arasında məsafə artır. Bunlar arasında məsafə də bura bərabərdir. T2T anına qədər, baxın 2T anına qədər, belə deyə bilərik də. 2T anına qədər K'nın sürəti çoxdur. L'in sürəti yavaş-yavaş artır. Amma yenə də buna baxmayaraq K'nın sürəti çoxdur. Deməli, K daha çox yol gedəcək. Bunu belə təsəvvür edin. Yenə deyirəm. Tutaq ki, maşındır. Gedir 12 metr bölünsün saniyə sürətlə. Adam da gedir 6 metr bölünsün saniyə sürətlə. Bu ana baxıram. Bu andan sonra yavaş-yavaş o sürətini artırır. 6, 7, 8. Amma maşının sürəti 12-dir. Deməli, maşın daha çox yol gedəcək də eyni zaman müddətində. Deməli, 2T zaman anına qədər bunlar arasındakı məsafə artacaq. 2T, 3T anına qədər, baxın, L artıq sürətini artırdı. Bu 2T anında bunlar arasındakı məsafə maksimum oldu. 2T, 3T anında artıq bu məsafə yavaş-yavaş azalmağa başlayır. Yəni, L cismi, K bu qədər yol getməmişdi. L də bu qədər yol getməmişdi. Artıq L, baxın, 3T zaman anında bu qədər yol gedir. K cismi də bu qədər yol gedir. L cismi yavaş-yavaş K'ya yaxınlaşmağa başlayır. 4T anında görək nə baş verəcək. 4T anında, yəni belə deyim, bu 4T anında L cisminin getdiyi yol nəyə bərabərdir? Bu fiqurun sahəsinə, düzdür? Bu fiqurun sahəsi nəyə bərabərdir bəs? Baxın, bu 4 dənə dama kvadrat olan hissəyə biz S desək. Bura S'dir. Bura bu S'in yarısı deyil. S bölü 2'dir. Burada bu 4 kvadratın yarısı değil. Burada S bölü 2'dir. İndi L cismi 4T anında nə qədər yol getdi? S bölü 2 üstəgəl S bölü 2 üstəgəl S. Bu bərabərdir 2S. İndi baxaq K cismi həmin 4T anında nə qədər yol gedib. Bunu silək. Biz nəyə S dedik? 4 dənə kvadratın sahəsinə. Baxın, bura 4 dənə kvadratdır. Bura S dedik. Deməli, 4T cismi, K cismi 4T anında nə qədər yol gedir? Baxın, bu fiqurun sahəsi qədər. Bu da bu 4 kvadratın sahəsinə S dedik. Burada da 4 kvadrat var. Burada S dedik. Deməli, baxın, K cismi də 4T anında 2S qədər yol gedib. Biz başlanğıc şərtdə nə qəbul eləmişdik? Qəbul eləmişdik ki, bu cisimlərin başlanğıc koordinatı eynidir və bunlar eyni zaman müddətində hərəkət ediblər. Eyni zamanda hərəkətə başlayıblar. Deməli, 4T anında L cismi də 2S qədər yer dəyişmə icra edib. Başlanğıc koordinatları eynidir, yenə deyirəm. K cismi də 2S qədər yer dəyişmə icra edib. Deməli, bunlar 4T zaman anında artıq görüşüblər deməkdir bu. İndi baxaq. Amma 2T zaman anında görüşməyiblər ha. 2T zaman anında sürətləri bərabər olub. 2T'də görüşməyiblər. Arasındakı məsafə 0-a bərabər olanda görüşüblər. Yəni baxın, K cismi X koordinatından başlayıb 2S qədər yer dəyişmə icra edib. L cismi də X koordinatından başlayıb X0 koordinatından yəni başlayıb 2S qədər yer dəyişmə icra edib. Deməli, bunlar 4T zaman anında görüşüblər deməkdir. İndi baxaq bu məsələyə. Buna. T zaman anına qədər. Bu da elə birincinin eynisidir də. Baxın, bunun eynisidir. Bunu izah etmirəm. Keçirəm buna. Baxın necə.
Axırıncı da baxın, t zaman anına qədər. T zaman anına qədər. Görürsünüzmü? Bu K cisminin sürəti çox olub. Tutaq ki, 24 imiş sürəti, gəlib yavaş-yavaş sürətini azaldıb 8-ə. Amma 24 də yenə də böyükdür sürəti. Amma el cisminin sürəti 0 imiş, yavaş-yavaş başlayıb gəlib sürəti çatıb 8-ə. Amma yenə də buna baxmayaraq, bunun sürətinin azalmasına baxmayaraq, K cisminin getdiyi yol T anında el cisminin getdiyi yoldan böyükdür. Baxın, bu T anında el cismi nə qədər yol gedib? Bu qədər. K cismi nə qədər yol gedib? Bu fiqurun sahəsi qədər, bu qədər. Bəs T2T zaman anında nə olacaq? T2T zaman anında artıq el cismi yavaş-yavaş sürətini artırmağa başlayıb. K cismi də sabit sürətlə hərəkət edir. Deməli, el cismi özünü K-ya çatdırmağa çalışır da, artıq aradakı məsafəni qapatmağa çalışır. Demək, burada məsafə aralarında məsafə artdı. Artıq T2T anında məsafə yavaş-yavaş azalır. İndi baxaq 3T zaman anına, 2T, 3T zaman anına. Ümumilikdə baxaq. Yəni 0-3T zaman anına baxaq. Görək bu cisimlər nə qədər yol gedib. Demək, buranı silim, qarışmasın. Deməli, el cismi 3T zaman anında nə qədər yol gedib? Baxın, bu qədər. Biz indi burada kvadratın birinin sahəsini S qəbul etsək, S, bura S bölü 2, burada S bölü 2, burada S bölü 2. El cismi nə qədər yol getdi? 3S, üstə gəl, 3 vur, S bölü 2. Bu deyir 1,5, 4,5S. İndi görək, həmin müddətdə K cismi nə qədər yol gedib? K cismi isə, baxın, burada 2 dənə kvadrat var, düzdür? K cismi, birinci belə deyim də, K cismi nə qədər yol gedib? Bu onun sürət zaman qrafiki deyil. Bu fiqurun altındakı, baxın, bu sahə qədər yol gedib. Bu sahə qədər. İndi bu sahəni tapaq görək, bu sahə nəyə bərabərdir? Birinci bu xəttləri silim. Baxın, burada 2 dənə kvadrat deyil. Bu da bu kvadratın yarısı deyil. Bir kvadrata S demişdik. Onda ümumi bu sahə S bölü 2 olur. Burada S, burada S. Bir kvadratın sahəsinə S demişik. Burada S. Bura isə S bölü 2. Üzr istəyirəm. Burada 2S bölü 2 olur. Çünki bu 2S daxil. 2S'in yarısı da 2S bölü 2 edir. Bu da edir S. Deməli, K cismi nə qədər yol gedir? 3S, üstəgəl S bölü 2, üstəgəl yuxarıdakı S. Bu da edir yenə 4,5S. Bu nə deməkdir? İkisi də eyni koordinatdan hərəkətə başlayıbsa, 3T zaman anında el cismi 4,5S, K cismi də 4,5S yol qət edib. Deməli, nə olur burada? Bu cisimlər görüşür. İndi bu yaxınlaşma, uzaqlaşma məsələlərini başa düşdüksə, keçək bu məsələyə. Baxın, burada şagirdlər çox vaxt çaşdırır bu. Cismin arabaya nəzərən sürəti, cismin yerə nəzərən sürəti, arabanın yerə nəzərən sürəti və s. Bunlar şagirdlər çaşdırır. İndi bunun mahiyyətini başa düşək. Bunu necə rahat eləyə bilərik? Bizim üçün başa düşülən, anlaşılan olsun. Belə fikirləşək. Baxın, araba nəyin üzərindədir? Yerin. Yazacağıq V2, arabanın yerə nəzərən sürəti. Cisim nəyin üzərindədir? Arabanın. Nə yazacağıq? Cismin arabaya nəzərən sürəti. İndi bizə lazımdır tutaq ki, cismin yerə nəzərən sürəti. Buna da bir veşdirik deyək. Cismin yerə nəzərən sürəti. Bunu necə tapacağıq bə? Cisim nəyin üzərindədir? Cisim nəyin üzərindədir? Arabanın. Araba nəyin üzərindədir? Yerin. Deməli, nə edəcəyik? Bunu tapanda, V-i tapanda, yəni cismin yerə nəzərən sürəti. Cismin yerə nəzərən sürəti. Nə edəcəyik?
V1'in üstünə gələcəyik V2-ni. İndi burada iki hal mümkündür. İki hal yox əslində. İndi biz iki sadə hala baxaq. Baxın, birinci halda tutaq ki, araba belə hərəkət edir. Araba belə hərəkət edir. Bunun içindəki cisim tutaq ki, belə. Cisim belə hərəkət edir. Tutaq ki, arabadır. Üstündə cisim, tutaq ki, buna adam deyək də, adam üçün fikirləşək. Adamdır bu da. Baxın, adam, araba sağa gedir. V2 sürəti ilə tutaq ki, V2 sürəti ilə araba sağa gedir. Üstündəki cisim isə V1 sürəti ilə, bunlar vektordur. V1 sürəti ilə sola gedir. İndi bu cismin deyəndə ki, yəni adamın, V adam yazaq da, V adamın yerə nəzərən sürəti necə tapılacaq? Bu iki sürəti toplayacağıq. V1 üstəgəl. Aha, burada indi adamın yerə nəzərən sürətini tapanda nə etməliyik? V1 ilə V2-ni toplamalıyıq. V1 ilə V2-ni toplayaq indi. Baxın, V2 belə yönəlib. V2. V1 necə yönəlib? Belə yönəlib V1-də. İndi V1 ilə V2-ni toplayanda nə edəcəyik? Vektorları toplayanda nə edirdik? İki vektor toplayanda, məsələn, V1-in üstünə gəlirik V2-ni. Gəlin V2-nin üstünə V1-i gələk. Biraz rahat olsun. V2-nin üstünə V1-i gələk. Tutaq ki. V2-nin üstünə V1 gələndə nə edirik? İkinci vektoru, məsələn, V1-i gətiririk. İki vektor toplayanda nə edirdik? İkincinin başlanğıcını və ya birincinin başlanğıcının fərqi yoxdur. Yəni, hansısa birinin başlanğıcını digərinin sonuna gətirirdik. Sonuna gətirdik. Sonra nə edirik? Sonra birincidən ikinciyə vektor çəkirik. Birincinin başlanğıcından ikincinin sonuna vektor çəkirik. Bunu da göy rənglə çəkim, seçilsin. Baxın, ikincinin sonuna. Bura vektor çəkdik. Bu nəyə bərabərdir indi? Bu bunların V iştirik yazaq da. Bu bunların sürətlərinin cəmi oldu. Deməli, bu nəyə bərabərdir bu məsafə? Baxın, bura, bu yekə olan hissə V2 idi. Düzdür? Bu kiçik olan hissə nədir? V1. Deməli, modulunu tapanda nə edəcəyik? Bunlar artıq çıxacaq. Əks istiqamətdədirsə, çıxacaq. V2-dən çıxacaq V1-i. O da yəni qiymətlər verilməyib də. Tutaq ki, olsun bu V2 olsun 10. Üstündəki adamda tutaq ki, 8 metr bölünsün saniyə sürətlə gedir. Metr bölünsün saniyə. Nə edəcək? 10-dan çıxacaq 8-i. Eləyəcək ki. Deməli, baxın. İndi biz nəyi tapdıq? Arabanın deyirəm, cismin yerə nəzərən sürəti. Tutaq ki, burada bir adam dayanıb da, hə? Bu adam, bu şəkli biraz pis çəkirəm. Bu adam, buradakı bu dayanmış adam. Baxın, bu adam. Bu cismi necə görəcək? Bu arabanın üstündə hərəkət edir də. Bu cismi 2 metr bölünsün saniyə sürətlə bu tərəfə gedən görəcək. Niyə bu tərəfə gedən? Çünki baxın, son nəticədə onun sürətin istiqamətini belə aldıq. Deməli, bir daha deyirəm. Tutaq ki, araba 10 metr bölünsün saniyə sürətlə gedirdi. Onun üstündə də bir insan var. O da 8 metr bölünsün saniyə sürətlə geriyə doğru gedir. Amma indi bizə lazımdır bu müşahidəçi. Yəni çöldəki, arabadakı yox, çöldəki müşahidəçi. Yerdəki müşahidəçi. Bu cismi necə görəcək? 2 metr bölünsün saniyə sürətlə sağa hərəkət edən görəcək. İndi bunun əksinə baxaq. Tutaq ki, baxın, tutaq ki, indi bu arabanın üstündəki bu cisim deyirəm yenə də adam. Bu adam, tutaq ki, bu tərəfə gedir. Arabanın içində, araba gedə-gedə bunun üstündə bu tərəfə gedir. Bu 10 metr bölünsün saniyə sürətlə gedir araba. Üstündəki adam 8 metr bölünsün saniyə sürətlə gedir. Bu vektordur yenə deyim.
Artıq bu bizə lazımdır bu müşahidəçi, yerdəki müşahidəçi. Bu cismi necə görəcək? Yerdəki müşahidəçi yerə nəzərən, yəni V adamın, arabadakı adamın yerə nəzərən sürəti bərabər olacaq. V1 üstəgəl V2 dedik də. Vektorlar. İndi baxın, bu V2'dir. Düzdür? Bu da, bunu qırmızı rənglə çəkək. Bu da V1'dir. Bu da V1'dir. Şimdi bu vektorları toplayanda nə edirdik? Vektor, ikinci vektorun başlanğıcını, ya bunları belə deyək də, bizdə dəqiqə qarışmasın. V2 üstəgəl V1, V2 üstəgəl V1 yazaq bura. Aha. Şimdi baxın. Bu V2'nin üstünə V2 buydu. V2 buydu. V1 də buydu. V2'nin üstünə nə etməliyik? Gəlməliyik V1 vektorunu. Bunları toplayanda nə edirik? İkincinin başlanğıcını gətiririk birincinin sonuna. Baxın, ikincinin başlanğıcını gətirdik birincinin sonuna. İndi nə oldu? Bunların cəmi nəyə bərabər oldu? Son nəticədə bunların cəmi, baxın, bu vektora bərabər oldu. Bunların indi cəmi nəyə bərabər oldu? V1 üstəgəl V2'yə. Bu da elədi 18 metr bölünsün saniyə. Deməli, bu yerdəki müşahidəçi var ha burada, qıraqdan baxan. Arabanın içindəki yox, yerdəki müşahidəçi. Bu arabanın içindəki bax, bu adamı 18 metr bölünsün saniyə sürətlə sağa hərəkət eləyən kimi görəcək. Başa düşdünüzmü bu məsələnin mahiyyəti nədirsə? Eynən baxın, çay məsələləri də elədir. Çay məsələlərində tutaq ki, çay belə axır da. Əgər durğun su olsaydı, qayıq o sürəti ilə gedəcəkdi. Amma bu durğun su deyil axı. Çay da aparır. Çay da axır və əgər gəmi çayın axın istiqamətində getsə, artıq bu çay da onun hərəkətinə bir növ belə desək kömək eləyəcək. Əgər bunlar gördünüz, burada da eyni şeydir, baxın. Bu qayığın yerə nəzərən sürətidir. Qayığın çaya nəzərən, üzr istəyirəm, qayığın çaya nəzərən sürəti. Yəni qayığın sürəti. Bu da çayın yerə nəzərən sürətidir, V çay. İndi bunların yerə nəzərən sürətini, getdiyi məsafəni məsələn necə tapacağıq? Yerə nəzərən sürəti, qayığın yerə nəzərən sürəti vuracağıq zamana. Eyni şeydir. Baxın, eyni mahiyyət eynidir. Qayıq hardadır? Çayın üstündədir. Çay hardadır? Yerin üstündədir. Düzdür? Axırda bunun yerə nəzərən ümumi sürəti necə tapılacaq? V qayıq üstəgəl V çay. Eyni istiqamətdədir. Topladıq. İndi baxın, burada çayın axının əksinə gedir. Çay bu tərəfə axır, bu tərəfə. Qayıq bunun əksinə gedir, bu tərəfə gedir. Deməli, sürətlər çıxacaq. V qayığın sürətini çox qəbul etsək, V qayıq çıxılsın, V çay olacaq. Eynən baxın, eskalator məsələləri də elədir. Eskalatorun üstündəki müşahidəçi nəyin üstündədir? Eskalatorun. Deməli, V sərnişinin eskalatora nəzərən sürəti. Baxın, bu sərnişin yazdığım budur. Yəni, sərnişinin eskalatora nəzərən sürəti. Eskalator nəyin üstündədir? Yerin üstündədir eskalator. Bu da eskalatorun, bu V eskalator yazılıb, bu V eskalatorun yerə nəzərən sürətidir. İndi son nəticədə bu sərnişin eskalatorun üstündədir, eskalator yerin üstündədir. Nəticədə bu sərnişinin yerə nəzərən sürəti necə tapılacaq? Sərnişinin sürəti üstünə gələcək və eskalatorun yerə nəzərən sürəti. Sərnişinin eskalatora nəzərən sürəti, üstəgəl eskalatorun yerə nəzərən sürəti. İndi burada da əks istiqamətdə gedir. Əks istiqamətdə olanda baxın, bu vektorlar əksə çıxacaq. Eyni istiqamətdədirsə toplayacaq. İndi buna baxın. Burada deyir ki, əgər, baxın bunu da izah edeyim ki, əgər eskalator hərəkət etmirsə, eskalator hərəkət etmir də, dayanıb. Hərəkət edən nədir bunun üstündə? Sərnişin. Sərnişin öz sürəti ilə gedir də. Eskalator hərəkət etmir ki. Əgər indi
sərnişin sükunətdədir. Yəni düz dayanıb eskalatorun üstündə. Bu zaman nə hərəkət edir? Eyni məsafədir. Eyni məsafədir. Bu zaman artıq eskalator hərəkət edir. Eskalatorun sürətini nəzərə alacağıq. İndi sərnişin bəs eskalator hərəkət eləyə hərəkət eləsə nə olacaq? Bu zaman sürətlərini toplayacağıq. İndi baxın bu yerə nəzərən yazılıb. V yerə nəzərən nə deməkdir? Yerə nəzərən. Sərnişinin yerə nəzərən sürəti deməkdir. Sərnişin dediyi eskalatorun üstündədir. Deməli, sərnişinin eskalatora nəzərən sürəti, üstəlik eskalatorun yerə nəzərən sürəti. Bunlar üçü də nə qədər yol gedib? Getdikləri yol L-dir də, düzdür? L eyni zaman müddətində gediblər, T müddətində. L bölünsün T1 bərabərdir. Bu yerə nəzərən sürətin yerinə yazdıq. L bölünsün T1 bərabərdir. Sərnişinin öz sürətin yerinə nə yazdıq? L bölünsün T1. Yəni sərnişin bu müddəti nə qədər vaxta gedərdi? O məsafəni bölsək həmin vaxta sərnişinin sürətini alacaq da bunu. V sərnişinin yerinə bunu qoyduq. Eyni zamanda V eskalatorun yeri nəzərən sürətini də elə tapdıq. Son nəticədə T-ni belə tapdıq. Bu düsturu əzbərləyə də bilərsiniz, amma mahiyyətini başa düşsək, düsturu özümüz də çıxara bilərik. İndi baxaq çay məsələlərinə. Çay məsələlərində bundan qabaq dediyim çay məsələlərinin sadə formasıdır. İndi baxaq çay məsələlərinin nisbətən mürəkkəb formalarına. Mürəkkəb deyil, nisbətən. Birinci misala baxmış, mürəkkəbdir. İndi baxaq bu birinciyə. Birincidə nədir? Baxın, bura çayın enidir. Çayın enidir. Çay üzmə məsafəsi yazılıb. Bu nədir? V qayıq belə hərəkət edir, düzdür? Burada çay da belə hərəkət edir. Bu çayın axma sürəti də V axın yazılıb. İndi bu qayıq hərəkət eləyə çayın axın sürəti də bu qayığı aparır. Deməli, bunların yerə nəzərən sürəti ikisinin cəminə bərabər olacaq. Çünki eyni istiqamətdədir. Yəni çayın axı istiqamətində gedir də. Bunu bayaq izah elədim. V qayıq üstəgəl V axın. Çayla qayığın sürətini toplayacağıq. İndi baxaq buna. Burada artıq baxın çay belə axır bu tərəfə. Sola axır. Qayıq isə çayın axınının əksinə getməyə çalışır, sağa. Vektorlar da əks istiqamətdədir. Bunları toplayanda çıxacağıq. Üzmə məsafəsi. Üzmə məsafəsi baxın, yəni buradaydı. Hara üzdü gəldi? Bu sürətlə, ümumi yerə nəzərən sürətlə hara üzdü gəldi? Üzmə məsafəsi odur. Çayın eni isə budur. Çayın eni. İndi baxın. Bu halda qayıq çayın axınına perpendikulyar istiqamətdə. Baxın, çay belə axır. Axın sürəti bu deyil. Axın sürətinə perpendikulyar istiqamətdə çaya daxil olub. Çayı baxın. Bu çayın enini hansı sürətlə gedir? Bu sürətlə də. Deməli, çayın enini, çayı keçmə müddəti, yəni bu çayın enini keçmə müddəti, qət etmə müddəti tapanda nə edəcək? Məsafə D-dir. Qayığın sürəti də V qayıqdır. Nə edəcək? D-ni böləcək V qayığa. T-ni tapacaq. Üzmə məsafəsi nədir? Baxın, çayı belə aparan bu sürətdir. Amma çayı bu tərəfə aparan, sağa aparan. Çayın baxın öz sürəti yoxdur axı burada. Sürətinin üfüqi toplananı yoxdur. Amma bu qayıq yenə də sağa gedəcək. Bəs hansı sürətlə? Baxın, çayın bu sürəti ilə. Çay onu aparacaq, sürüşdürəcək. Normalda durğun su olsaydı, bu qayıq belə hərəkətə başlasaydı, gedərdi bu nöqtədə çaydan çıxardı. Amma axın sürəti də var. Deməli, bu qayıq, baxın, təxmini bu qədər. Baxın, bu qədər, bu deyildi sürəti. Bu qədər, 2 dama. Bu 2 dama deyil, 2 dama qəbul etsək, bu 2 dama sürüşəcək elə bil. Gələcək, sonda baxın, bu nöqtədə çıxacaq çaydan. Bu nöqtədə yox, bu nöqtədə. Durğun su olsaydı, bu nöqtədə çıxardı. Amma durğun su deyil axı, çay da axır, bu nöqtədə çıxacaq. İndi baxaq buna. Çayın axınına perpendikulyar daxil olur. Eynən burada da.
çayın axınına perpendikulyar daxil olur, düzdür? Bu məsafəni nə qədər vaxta qət edəcək? T bərabərdir D bölünsün V qayıq. Çayın üzmə məsafəsi nədir bəs? Baxın bu məsafə. Görək burada nə qədər üzüb keçəcək, qırağa çıxacaq. Baxın, normalda durğun su olsaydı, yenə deyirəm, gəlib burada çatacaqdı qarşı sahilə. Amma çayın axın sürəti var axı. 2 dama qəbul etsək, bunu elə bil ki, 2 dama bu tərəfə sürüşdürəcək. Bu indi burada çıxmayacaq artıq. 2 dama buradaydı, 2 dama sürüşəcək. Bu məsafəni də biz baxın bu düsturla tapacağıq. V axın vurulsun bu T müddətini tapandan sonra V axını, yəni çayın axma sürətini vuracağıq bu T müddətinə. İndi buna baxaq. Bu nisbətən biraz mürəkkəbdir. Qayıq çaya axınla bucaq altında daxil olur. Yəni baxın bu sürətlə daxil olur. Qayıq çaya bu sürətlə daxil olur. Bu sürətin var bunun üfüqü toplanan. Baxın bu sürət belə deyil. Bunu üfüqü və şaquli toplananına ayıraq. Bu zaman nə edirik? Bura perpendikulyar çəkirik, bura perpendikulyar çəkirik. Baxın bu məsafəyə bərabərdir. Bu nəyə bərabərdir? Alfa bucağı bu deyildi. Həmişə yadda saxlayın ki, bucağa qonşu olan tərəf, bucağa qonşu deyirəm, bitişik olan tərəf, yəni bu tərəf, baxın bunu belə çəkin. Yəni bu tərəf həmişə kosinus alfaya bərabər olur. V qayıq vurulsun kosinus alfa oldu. Bu da bərabər oldu. V qayıq vurulsun sinus alfa. İndi baxın belə deyim. Bu qayıq qarşı sahilə sürətin hansı toplananın hesabına gedəcək? Bu aparmır ki onu qarşı sahilə. Bu belə aparır. Sağa aparır. Bunu qarşı sahilə aparan nədir? Bu sürətin şaquli toplananı. Yəni bu qayıq sürətin şaquli toplananın hesabına gedib qarşı sahilə çatacaq. Deməli, bu məsafəni bu sürətlə nə qədər vaxta gətirədi? T bərabərdir D, yəni bu məsafə böl V qayıq sinus alfa. Çayı üzmə məsafəsi nəyə bərabərdir bəs? Çayı üzmə məsafəsi isə baxın, çayı bu tərəfə sağa aparan nədir? Sürətin bu toplananı. V qayıq kosinus alfa. Bu qayığın sürətinin üfüqü toplananıdır. Bir də burada axın sürəti də var. Ümumi halda bu qayıq həm öz sürəti hesabına gedir çayda, həm də axın sürəti hesabına. Axın sürəti bir növ ona kömək edir. Neyniyəcək? Bunlar eyni istiqamətdədir. Toplayacağıq. Vuracağıq. Baxın bu tapdığımız T'yə. İndi baxaq buna. Qayıq çaya axınla bucaq altında daxil olur. İndi burada çayı bu qarşı sahilə, yenə də eyni şeydir. Çayı bu qarşı sahilə aparan nədir? Bura aparan. Sürətin şaquli toplananıdır. İndi bu məsafəni, D məsafəsini bu sürətlə nə qədər vaxta qət edər? Necə tapırdıq? D-ni böləcəyik V qayıq sinus alfaya. İndi baxaq bunun sürüşmə məsafəsi bəs nəyə bərabərdir? Qayıq eyni müddətdə, yəni bunun şaquli üfüqü toplananıdır. Qayıq belə daxil olub, belə. Bu bunun üfüqü toplananıdır, bu bunun şaquli toplananıdır. Üfüqü toplananın hesabına biz deyəcəyik ki, bu qayığın üzmə məsafəsi nəyə bərabərdir? Üzmə məsafəsini bəs necə tapacağıq? Qayıq həm öz sürəti hesabına gedir, həm də axın sürəti hesabına gedir. Sonda bunları toplayacağıq. Qayığın sürəti ilə axın sürətini vuracağıq T'yə. Görək o nə qədər məsafəyə qırağa çıxıb da. Eynən bu məsələlər də eyni şeydir. Burada artıq bu biraz nisbətən buna baxmış maraqlıdır. Buna baxmış, bu maraqlıdır. İndi baxaq nəyə maraqlıdır. Baxın, indi bunun digər məsələdən fərqi nədir bəs? Fərqi odur ki, burada artıq baxın, çayı keçmə müddəti yenə bu dəyişmir. Qayıq yenə bu sürətinin hesabına qarşı sahilə çıxır. Bura çıxır. Bura çıxmır, yox. Bu indi durğun olsaydı, perpendikulyar daxil olsaydı, ora çıxardı.
Amma indi bu məsafəni sürətin bu toplananı hesabına qət edir. Onda nə edəcəyik? T-ni tapanda bu çayın enini böləcəyik bu toplanana və qayıq sinus alfaya. İndi burada düşməyib, bunu özüm yazım. Çayı üzmə məsafəsi S isə bərabər olacaq. Baxın, normalda qayığın sürəti sol tərəfə və qayıq kosinus alfadır. Axın sürəti də belədir. Axın istiqamətində getmir də. Görürsünüz, qayıq axının əksinə gedir. Deməli, nə edəcəyik? Bunları çıxacaq. Toplayanda bunlar çıxacaq. Eləyəcək S bərabərdir. Sürüşmə məsafəsi V qayıq kosinus alfa çıx V axın vurulsun T.